Azərbaycanda bu günədək ilkin mərhələdə tibb işçilərinin 70 faizi peyvənd olunub. Fevralın 8-dən etibarən artıq strategiyada qeyd olunduğu kimi ikinci mərhələ başlayır. Bunu realla çıxlamasında Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkrov bildirdi. İkinci mərhələdə yaşı 65-dən yuxarı olan əhali qrupunun peyvəndlənməsi nəzərdə tutulur. Poliklinikalardakı məntəqələrdə yaranacaq sıxlığın qarşısını almaq məqsədi ilə qeydiyyat prosesi onlayn keçiriləcək. Qeydiyyat olmaq üçün yaş 65-dən yuxarı olanlar randevu.its.gov.az linkinə daxil olacaq. Linkə daxil olanların qarşısına hazır qeydiyyat forması çıxacaq. Həmin formanı doldurmaqda çətinlik çəkənlər üçün yazılı və video çarx şəklində təlimat da var. Sual yarana bilər ki, yaş 65-dən yuxarı olan insanların bəziləri internet istifadəçisi deyil. Bu halda həmin adamlar qeydiyyatdan necə keçə biləcək? Belə olan halda yaş 65-dən yuxarı olan vətəndaş ailə üzvlərindən və yaxud yaxınlarından bu işdə ona yardım etmələrini xahiş edə bilər. Yardım edə biləcək adamı yoxdursa, ərazi üzrə poliklinikanın qeydiyyat şöbəsi ilə telefon əlaqəsi saxlayıb öz məlumatlarını verə biləcək. Qeydiyyatda olan tibb işçiləri bu prosesdə vətəndaşa köməkçi olacaqlar onu qeydiyyatdan keçirib məntəqəyə gəlməli olduğu günü və dəqiq vaxtı bildiriləcəklər və artıq bilirsiniz ki, vaksinasiya 2 dozadan ibarətdir. Vətəndaş qeydiyyatdan keçdik zaman ilk dozanın vurulduğu tarixə əsasən sistem dərhal ikinci doza üçün tarixi avtomatlaşdırılmış şəkildə göstərəcək. Bundan əlavə həmin adamın telefon nömrəsinə SMS də göndəriləcək. Bu da işin gedişatını bir qədər də asanlaşdıracaq. Qeydiyyat zamanı vətəndaş səhvə yol verərsə, bu zaman hər hansı düzəliş etmə şansı var. Belə ki, vətəndaşlar qeyd edilən randevu vaxtını və ya məntəqəni dəyişmək istədikdə göstərilən prosesi yenidən icra etməlidir. Gün ərzində 3 dəfə randevu dəyişikliyinə icazə verilir.